Azərbaycan polisi həm Xankəndi şəhərində, həm onun ətrafı Xocalıda və digər oradakı yaşayış məntəqələrində ictimai aşağılayışı təmin etmək üçün artıq yola çıxdı. Bugün oradadılar. Eyni zamanda müəyyən təhsislər ki var, səhiyyə, deyək ki, o sağlıq məsələləri ilə bağlı. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin artıq üst-üstə demək olar ki, 100-ə yaxın avtomobili hal-hazırda oradadır və hər birində də böyük heyətdən onların, deyək ki, işçi heyətləri də oradadır və biz hesab edirik ki, hal-hazırda dünyanın diqqətinin bölgədə olduğu vaxtda biz məhz bu şəkildə nəzarəti yavaş-yavaş həyata keçirməliyik. İndi ola bilsin, bəzi maksimalist yoldaşlar istəyir ki, bəs ordu hissələri bugün girsin hərbi formada orada. Amma dediyim kimi, biz incə siyasəti davam etdirməklə, çünki bundan sonra ermənilər hal-hazırdakı Qarabağdan çox kütləvi şəkildə bu köç prosesini başlayıblar. Onlar çalışacaq ki, bundan Azərbaycana qarşı növbəti dövrdə də, yəni belə başımızın ağrımasından biz sığortalanmamışıq. Ona görə biz bir müəyyən özümüzü müdafiə üçün, gələcək üçün maddi formada, video çəkilişlər formasında, necə ki, hazırda Laçın keçid məntəqəsində o bizim televiziyalarımız bütün günü çalışırlar. Bax, bu əsasları biz yaratmalıyıq ki, Azərbaycan etnik təmizləməyə yol verməyib, sadəcə seçim qoyubdur. Ya Azərbaycan vətəndaşlığını seçməlisiniz, ya da Azərbaycan vətəndaşı olmayaraq bu ərazidə yaşamağın mümkün olmağını seçməlisiniz. Bu baxımdan hesab edirəm ki, proses tam nəzarət altında soyuqqanlı bir şəkildə davam etdi.